Salam dostlar. Jester kitabımla birlikdə sizi burada gözləyirdim bayaqdan. Və bu gün də maraqlı bir iki mövzu keçəcəm sizə. Əslində iki mövzu deyil, bir mövzudur. Sadəcə yenə bölmə kimi ayırıblar kitabın içində. Qida məhsullarıdır mövzumuzun adı. İçində gedir bir şirniyyatlar, bir də ümumi ərzaqlar. Mən sizə bugün onları göstərəcəm. Amma belə göz atdığım qədərlə, özüm də əvvəl öyrəndiyim qədərlə bütün şirniyyatlar, bütün ərzaqlar yoxdur. Yəni müəyyən qədər var. Elə ilk dərs üçün müəyyən qədərini öyrənin. Əlavə edən onsuz sizə mən həmişə öyrədirəm və öyrədəcəm. İndi baxaq görək mövzumuz neçəndə səhifədədir. Onu açaq və başlayaq. 81-ci səhifədəndir. Bu səfər açıq qoymadım ki, bir vaxt sizlə seçək, baxaq, öyrənək. 81. Mövzumuz gəldi. Mən istəyirəm kitabın içində sizə göstərim. Kitabıcı belədir. Yəni, xanım burada bütün mövzuları göstərir, sağ olsun. Və mən də, siz də, biz də hamımız bundan öyrənirik. Elə isə başlayaq. Birinci gəlir şirniyyatlarımız, qida məhsullarından şirniyyatlar o qədər də çox verilməyib, çox eləmirəm sizə. Ha, yox, bir səhifədir, rahat olacaq. Deməli, getdik. Başlayıb birinci bulqu sözündən. Bulqa sözünü göstərəndə bulqun təbii ki, balaca bulqlarda və böyük bulqlarda. O yenə də öz əlin həcminə görə dəyişir. Məsələn, balaca bulqu, ümumiyyətlə, bulqu sözü belədir. Əlimizin ikisini belə tuturuq. Bizim meyvələr dərsimiz var idi. Orada nar sözümüz vardı, amma nar kimi göstərilmir bu. Narda məsələn iki əlimizi yekə tuturduq narın həcminə görə və bütün barmaqlar bir-birinə birləşirdi. Amma bulqu sözü elə deyil. Eyni əl tipdə tuta bilirik, amma birləşdirmirik. Ayrı. Belə göstəririk. Bulqu. İndi böyük bulqudursa belə bulqu göstərir, balaca bulqudursa belə göstərir. Yəni bu iki əl arasında məsafə olur. Birləşdirmir. Sonra gəlir konfet. Konfeti elə bir ki, bir barmağımızı tuturuq və belə dodağımızı gəzdirik. Baxın belə. Konfet. İndi, məsələn, siz mənə deyəcəksiniz ki, işarətində həmçin mən qeyd edirəm, işarətində əl, mimika, dodaq oxuması vacibdir və konfet göstərəm, konfet nə deyim? O təbii ki, məcbur deyil. Onu deməsəniz olar. Belə göstərəm, onsuz konfet belə deyə bilərsiniz. Yox, heç deməyə bilərsiniz. Konfet. Sonra gəlir qoğal. İndi qoğal pişirəndə bunu daha yaxşı bilər təbii ki. Mən ilk dəfə bunu öyrənəndə demişdim ki, nəyə görə qoğal belə göstərilir. Sonra bildim ki, heç demə qoğal elə pişirilmişlər. Yəni, nə qədər qabiliyyətli insandım burada bir daha bizə çıxır. Qoğalda demə əlimizin belini belə tuturuq və pişirəndə deyəsən, qoğalın içini belə, məsələn, belə bir şey eləyirlərmiş, ondan göstəririk. Qoğal. Yəni, əl fərqi yoxdur. Belə deyə bilərsiniz. Belə. Qoğal. Paxlava. Paxlava formasını göstəririk. Ən sevdiyim. Sonundan gəlir bu nədir? Piroq. Piroq. Piroqu göstərəndə əlimizin birini belə tuturuq. Belə. Digər əlimizi belə gətiririk. Piroq. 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 Sonra şəkər bura. Əlimizin bir üstün belə tuturuq və üzərində elə bir naxış düzürük. Şəkər bura. Şəkər bura necə pişirik. O formada göstəririk. Və tort. Baxın belə. Tort. Yəni, üst-üstə olan tortları göstərdi, yəni neçə mərtəbəli olan tortlar belə. Amma mən öyrənmişdim bir dəfə, tortu belə də göstərirdilər. Baxın, tort. Yəni, əlinin birini belə tuturuq, digər əli də eyni istiqamətdə sadəcə üstünə belə çəkirik. Tort, bu da var idi. İndi bilmirəm daha çox hansından istifadə oldu. Amma mən görmüşdüm ki, çoxu bundan istifadə edir. Məsələn, bu tortdan istifadə edir. Belə tərəf. Tortdan istifadə edir, amma bu da var. Belə, şirniyyatlar bu qədər. Gördüyünüz kimi çox azdır. Yəni bir də təkrarlayək. Deməli, bulqu, konfet, qoğal, paxlava, şəkər bura, piroq, baxın belə, piroq və tort və yaxud da tort. Bu şirniyyatlarımız. İndi gəlir ərzaq. Görək ərzaqdan nə qədər veriblər bizə. Ərzaq biraz, maşallah, çoxdur. Ərzaqdan formu geçən öyrənəcəm sözləriniz var. Başlayaq. Gəlir birinci bitki yağı. Mən sizə nə demişdim o keçən dərsimizdə və ondan əvvəlki dərslərimizdə? Nəyisə tökmək sözümüz necə idi? Deyəsən, deyirsiniz evdə. Bəli, bu formada. Bitki yağı da o forma. Çünki bitki yağı nədir? Yəni sulu yağda, sıvı yağ deyirlər ona. Onu yəni tökürsünüz. Ona görə bu da o hərəkətimiz var, amma bir də bitki sözünü göstərəndə bu o hərfini ağza doğru tuturuq belə. Yağı. Yağı. Belə. Bitki yağı. Bitki yağı. Sonra buterbrot. Elə bir ki, bu çörəkdir, açmısınız və içini nələrsə doldurursunuz. Buterbrot. Piroqla buterbrotu qarışdırmırsınız. Piroqda, baxın, bu iki əl əksinədir. Belə. Daha doğrusu, iki əl yox, bir əl əksinədir. Belə.
Buterbrodda belə doldururuz. Amma buterbrodda əksinə belə eləyirsiniz, elə ki, çörəkdir bu, çörəyin ağzını açmışsınız və içinə nələrsə doldurursunuz. Bu formada göstərirsiniz. Sonra cem, bu cemdir, bu isə yağdır. Yəni cemi ikinci dəfə belə çəkəndə, yəni çörəyin üstündə qalmır, ona görə cemi bir dəfə çəkirik, amma yağ belə. Yağ. Sonra gəlir çay. Çay. Çörək. Çörək. Dondurma. Baxın belə. Dondurma. Belə tuturuq və ağzına atırıq. Dondurma. Düyü. Belə. Düyü. Ət. Ət çəkən başın sözündə demişdik. Ət. İsti. Ot. İsti. Ot. Sonra kəsmik. Belə. Kəsmik. Kalbasa. Kalbasa. Duz. Duz. Yumurtada barmağı dişə vururuq. Yumurta. Yumurta. Qənddə isə barmağı dişləyirik. Qənd. Qənd. Şirniyyatlarda necə idi? Konfet. Dişə vururuq. Yumurta. Dişləyirik. Qənd. Bu üçünü yaddan çıxartmayın. İndi gəlin bir dəfə də təkrarlayaq ərzaqlarımızı. Deməli, bitki yağı, buterbrod, cem, yağ, sonra çay, çörək, dondurma, dondurma, düyü, ət, ət, istiot, istiot. Kəsmik, kalbasa, duz, yumurta, qənd, sonra qatıq göstərəndə belə göstərik. Bu əslində məsələn bizim meyvə sözümüzdə alça sözümüz vardır. Bu bəzən böyle turş gedir, turş sözü mənasında gedir, turş. Qatığı da göstərəndə bəzən bu turş sözünə istifadə edirik. Turş və belə, qatıq. Qatıq. Məsələn, şirin qatıq da olsa, hə, onda şirin belə göstərik. Şirin qatıq. Yəni, qatıq hərəkətimiz budur. Turş, qatıq. Sonra qəhvə. Kofe, yəni üyüdülmüş. Qəhvə belə göstərik və içmək. Belə. Bu qəhvədir. Sonra makaron. Makaronu göstərəndə belə. Makaron. Barmağı dodaqdan çəkirik. Makaron. Makaron. Qəndirdim, barmağı dişləyirik. Sonra mürəbbə. Mürəbbə. Baxın, belə formada ö hərfi kimi tuturuq və bir əlimizin üstünə bir gəzdiririk. Mürəbbə. Sonra pendir. İki dənə o hərfi. Pendir. Süd. Süd. Sonra gəlir şəkər tozu. Şəkər tozunu burada belə göstəriblər. Mən əslində bunu bilmirdim, düzün deyim. Baş barmağı belə tutublar yanağa. Belə. Şəkər tozu. Şəkər tozu. Belə. Un. Belə. Un. Sonra vermişi. Belə. Vermişi. Və yağ yağı da göstərdim. Belə. Ərzaqlar bəli, bir qədər çətin ola bilər sizin üçün. Amma mən bunları iki mövzularda verirəm ki, qəşəng öyrənin və çətin də olsa çətinliyə öyrəşin. Çünki digər mövzularımız bundan sonraki mövzular, məsələn, peşələr var, idarə müəssisələr var, ölkələr var. Onları tək-tək keçəcəm, hamısını birdən keçməyəcəm. Çünki onlar çox çətin mövzulardır. Mən özüm də öyrənəndə, məsələn, əziyyət çəkmişdim. Öyrədəndə də bəzən çox tələbənin yadında qalmırdı, qarışdırırdılar. Ona görə o mövzuları ayrı-ayrı keçəcəm. Amma bu mövzular o qədər dərsinə çətindir. Yəni ilk dəfədən videoya baxanda orada nə qədər söz öyrəndik deyə bilərsiniz. Amma onu birləşdirəndə öz beyninizdəki şirniyyatlar belədir. Ərzaqları məsələn ayıra bilərsiniz. Ağartılar bir yerə, ərzaqlar deyə bilərsiniz. Nə bilim, yağ, cem, mürəbbə bunları bir yerə ayıra bilərsiniz. Elə etap-etap ayırsanız daha yaxşı yadda qalacaq. İndi bir dəfə də axırdan əvvələ doğru ərzaqlar, şirniyyatlar hamısını göstərək, bu videomuzu bitirək. Deməli, gəlir yağ, vermişir, belə, vermişir, un, belə, şəkər, tozu, süd, pendir, qənd,
barmağı dişləyirik. Mürəbbə. Mürəbbə. Makaron. Makaron. Qəhvə. Qəhvə. Sonra qatıq. Qatıq. Duz. Duz. Yumurta. Kalbasa. Kəsmik. Sonra istiot. İstiot. Ət. Ət. Düyü. Düyü. Sonra dondurma. Dondurma. Çörək. Çay. Cem. Buterbrod. Bitki yağı. Tort və ya tort. Şəkər bura. Paxlava. Qoğal. Pirov. Pirov. Sonra bulku və konfet. Bitti. Bugünkü mövzumuz idi. Bizim ərzaqlarımız və şirniyyatlarımız. Bu da bitti. Mən kitabımı bağladım. Dərsimiz bitti. İnşallah gələn mövzumuz hələ nə olacaq onu bilmirəm. Bəlkə gələn mövzu sizlər üçün bir gün bir mövzu elədim. Bu mövzular içərisində nələr biləcəksiniz, bilməyəcəksiniz, suallarınız nə olacaq onları deyəsiniz mənə. Hələlik bu qədər. Sağ olun.